Salam əhrəmmət və kanal izləcilərimiz, mən sizə bu günləri Xırdalanın tam mərkəzində gözəl, zövqlə təmir olunmuş 3 otağa düzəlmə gözəl bir mənzil təqdim edəcəm. Hal-hazırda mənzilimizin giriş hissəsidir. 16 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir bu mənzilimiz. 2 otaqdan 3 otağa düzəlib. Bahalı xüsusiyyətlərdən istifadə olunub burda giriş qapısına qədər. Binamız tam yaşayışlı binadan ibarətdir. İki liftli var içisi dəyişilir, xırdalanda 2 nömrəli, 9 nömrəli təzə bazarın tam yaxınlığında yerləşir. İndi məhsəbi otaqlarımızı təqdim edəcəm diqqətlə qulaq asın. İlk başlanıb deyim ki, sərədə qupsudur. Qiyməti son qiymət deyəcəm 92.000 manatdır. İlk növbə məsə sizə başlayacağam mətbəxdən çəkiliş etməyə. Mətbəxi geniş böyük bir mətbəx var və gözəl də təmir olunub. Mətbəx tam şəkildə burada hazırdır. Paltaryan maşının yeri və ə xladenin yeridir. Burda moykasıdır. Qazın keçidir və aspirator da burdadır. Boylanacaq yerlər. Burda yerəshiftə tapdıxdan çıxış var eyvanına. Qom y aparatına qədər burda boyulub. Yəni bir yaşa bir mənzildən ibarətdir. Ən əsası dediyim qayda, sənədə çıxarışdır. buraya lazımdır ki, bir, e, əşyalarınızı yığıb girib yaşayasınız. Mətbəx də burada bahalı mətbəxdir, yığılıb və aksessuarlarına qədər tam şəkildə quraşdırılmış şəkildə. Abodlar da bahalı boylardır burada. Hər bir otaqda televiziya xəttinə qədər quraşdırılıb. Burda televiziya xəttinin yeridir. Mətbəx özü harda? Belə deyək, təqribən bir 22 kvadratan yaxındı məktəb. Qapılar da gördüyünüz kimi bahalı qapılardan ibarət. Yer parketdir. Nüsrəyə qədər boyu. Burda isə yerləşir qonaq otağı. Böyük bir qonaq otağımız yerləşir burada. Həmin şəkildə izləyin. Tavanda əl işlərimiz görürük. Bura bizim oldu qonaq otağımız. Mətimizə gətinin yeridir. Mənzilimizi ipoteka şərtinimlə ala bilərsiniz. Çünki mənzilimiz qopsalıdır. Yetər ki, sizə ipoteka fondundan pul ayrılıbsa. Burda isə belə bir otaq yerləşir, uşaq yataq otağıdır bura. müstəqil pəncərəyimləmdir. Aç istiqamətdə göstərəm sizə qonaq otağımızı. Binanın əsas suan boru, ehtiyat generatoruna qədər var. Yəni burada suyun kəsilməsi, deyək ki, sönməsə də belə bir hallar olmur tam mərkəzə yerləşir. Evdən çıxdıq 2 dəqiqə e, marşrut dayanazatasınız. E, marşrutlar binanın demək olar ki tam qarşısından keçir bütün marşrutlar. Bildiyimiz kimi yollar da e, tam axıra qədər asfalt, yeni asfalt çəkilib. Burada yataq otağıdır. Ümumiyyətlə şığılı bir mənzərlərdən ibarətdir. Yataq otağından da belə bir qapı boyulub və də bir ikinci eyvana çıxışı var. Arxitektura mətnə baxaq, qonağlığımıza. Çox zövqlə təmir olunub. Təcrür edirəm. 16 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. 2 otaqdan 3 otağa düzəlib. Qiyməti son olaraq 92.000 manatdır. Bu mənzilimiz 97.000 manata satışa çıxmışdı. Qiymət olaraq 5.000 manat endirimlə yeni çəkilişlə edirik bu mənzilimizi. Qiymət 92.000 manatdır. Mən burdan sizə sanitar qovşağımızdan da tanış edəcəm. Girişdə gördüyünüz kimi böyük bir proxe ola bilərsiniz. Burda isə yerəşir sanitar qovşağımız. Sanitar qovşağındakı bütün aksessuarlar gördüyünüz kimi quraşdırılıb. Burada bahalı aksessuarlar istifadə olunub. Tavan gördüyünüz kimi asma tavandır. Burda isə duş kabinasının yeridir. kanalımıza abunə olursunuz, linkdə nömrə qoyulacaq, həmin nömrəyə əlaqə saxlayırsınız, mən bu mənzilimizi sizə göstərməkdə yardımçı olacam. Siz də evinizi, mülkünüzü satmaq istəsəz, linkin altında olan nömrəyə əlaqə saxlayırsınız, evinizi mülkünüzü satmaqda sizə yardımçı olacaq. Kanala abunə olursunuz, bildirişləri açırsınız ki, yeni mənzillərimiz, evlərimiz çəkildikcə sizə bildirişlər gəlsin, yeni mənzillərimizlə tanış ola biləsiniz. Rəy bölməsində köləzi bild Bildirmə unutmayın, fikirlərinizi bizimlə bölüşməyin, bölüşəsiz. Bu günə bu qədər sağ olun.